Dövlət İmtihan Mərkəzi 2018-2019 tədris ilində deməli kurikulum metodu ilə imtihanlarla bağlı işləvə sınav imtihanı keçirmişdir. Burada həmin sınav imtihanının təhlilini verməyə çalışacağım. Yerin geoloji inkişafı ilə bağlı hansı ifadələr doğru deyil? Üzvi mənşəyə köçmə suxurlar, biyogen mərhələ yaranmışdır. Üzvi mənşəyə suxurlar həqiqətən biyogen mərhələsində yaranmışdır. O cürdə bu fikir doğru fikirdir. Bizə lazım deyil. Daha qədim suxurlarda tapılan canlı orqanizm qalıqları mürəkkəb quruluşa malikdir. Daha qədim suxurlarda tapılan canlı orqanizm qalıqları mürəkkəb yox sadə quruluşa malikdir. O cürdə bu ifadə doğru deyil. Götürəcük 2. Cavan platformaların bünövrəsi kəmbriyə qədərki dövrdə formalaşmışdır. Cavan platformaların bünövrəsi kəmbriyə qədərki dövrdə yox, paleozoy erasında formalaşmışdır. O cürdə bu da doğru deyil. Deməli 2-3. Materik tipli yer qabığı okean tipli yer qabığından daha qalındır. O cür ki, burada granit qatı var. Bu da doğru ifadədir. Bizə lazım deyil. Hələ yalnız 2-3. Paleozoy erası 2 qırşılı mərhələsindən ibarətdir. Paleozoy erası da deməli, Kaledon Hestin qırışıqı ilə yanaşı, deməli, Baykal qırışıqı da olduğuna görə, Paleozoy erası 2 qırışıqı mərhələdən yox, 3 qırışıqı mərhələdən ibarətdir. O cədə bu doğru bir şey deyil, bunu da götürəcək. 2, 3, 5. Baykal qırışıqı 2 erana əhatə edir. Baykal qırışıqı həqiqətən Paleozoy və Paleozoy erasına əhatə edir. O cədə bu doğru bir şeydir. Düzgün olmayan cavab, düzgün olmayan ifadələr oldu. 2, 3, 5 cavab oldu. Beybəndi 2, 3, 5. Turistler ilkin məntiqə 225 dərəcə azimutla qayıtmışdılarsa, o hər dəfə eyni məsafələr qət etməklə əvvəl hansı istiqamətə getməlidir? Deməli, şimal, qərb, şimal, şərq. Əvvələ bunun getdiyi qayıtacaq istiqamətə baxaq. Deməli, 225 dərəcə azimutla belə qayıtmalıdır. Bunlar bu istiqaməti geri qayıtmalıdır, ötürü əvvəl getməlidir. Ya şimala, ya şərqə. Deyək ki, göstərək 325 dərəcə azimutlu. Şimala gediblərsə, şimala gedəndən sonra şərqə getməlidirlər. Belə. Ondan sonra belə istiqaməti geri qayıda bilərlər. Deməli, cavabım bir olacaq, şimal şərq. Digər cavabımız olacaq, indi gecələr şərqə, sonra şimala. Şərqə, sonra şimala. Bu cavabı axtaracaq. Şimal şərq və şərq şimal. Şimal şərq 2, şərq şimal 5. Cavab oldu 2, 5, B bəndi. Sistemi tamamlayın. Üst təbii vilayətdən keçir. Mənsəb okean səviyyəsindən aşağıdadır. Tranzitdir, axımı tənzimlənir. Üst təbii vilayətdən keçir. Azərbaycanda üst təbii vilayətdən keçən Orta Qaz vilayəti, Kiçik Qafqaz vilayəti, Kür Çökəliyi vilayətdən keçən çayımız bildiyiniz kimi Araz çayıdır. Araz çayının mənsəbi Sabirabad şəhəri yaxınlığında mənfi 11 metrdədir. Həqiqətən mənsəb okean səviyyəsindən aşağıdadır. Araz çayı Türkiyədən başlayır. İrana, Ermənistana, Ermənistan keçir, Azərbaycan gəlir, yəni tranzit çaydır. Araz çayının üzərində Araz su qovşağı Naxçıvanda, həmçinin bizdə Bəhrəmtəpə su qovşağı, Mirmuğan su qovşağı kimi su qovşaqlar yaradılmışdır. Yəni Araz çayının axımı tənzimlənir. Düzgün cavab orada Araz çayı A bəndi. Uyğunluğu müəyyəndir. Argentina, Şırlanka, Braziliya. Əsas ixraz məhsulları şəkər qamışı, avtomobil, çay, kətan, taxıl. Argentina dünyada tanınır taxıl istehsalıyla. Taxılı ixraz eləmək Amerika Birləşmiş Ştatlarıdır, Kanadadır, Fransadır, Avstraliya və Argentina üçün xarakteristdir. Yəni Argentina üçün olacaq taxıl, birə gələcək Y. Şırlanka dünyada tanınır çay ilə, Şırlankaya gələcək S. Braziliya dünyada ən çox şəkər qamışı istehsal edir. Onu 250 milyon tonun adı şəkər qamışı istehsal edir. Ona görə ki, Braziliyanın yanacağı yoxdur. Şəkər həm iqlimi şəkər qamışı yetişdirmək üçün sərfəlidir, həm də ki, buralarda şəkər qamışından spirt alınırlar. Avtomobillərdə şəkər qamışı spirtindən istifadə olunur. O yüzden düzgün cavabı oldu. 1-ə 2, 2-yə S, 3-ə də 2 A. Cavab oldu S bəndi. Respublikamızın ərazisinin geoloji inkişafı üçün səciyyəvi bu olmayan əlamətlər. Kiçik Qafqaz tektonik zonası sadəcə daha çox təbii bir vilayətə əhatə edir. Kiçik Qafqaz tektonik zonasının tərkibində Kiçik Qafqaz dağları, Naxçıvan Ortaraz dağları, həmçinin Talış dağları aiddir. O görə də sadəcə daha çox təbii bir vilayətə edir. Yəni Lənkəran vilayətinə əhatə edir. Ortaraz vilayəti Naxçıvana əhatə edir. Həmçinin Kiçik Qafqaz
deməli tektonik zonasına hatidir. Çiçik Kapka təbii bir ayetine hatidir. O yüzden bu doğru ifadedir. Dördüncü dövrə bize lazım değil. Dördüncü dövrə ait olan epizod sıxırlar bütün təbii bir ayetlerde yayılmıştır. Dördüncü dövrə ait olan epizod sıxırlar Çiçik Kapka təbii bir ayetinde Qarabağ Vulkan Şəhərləsindən daha geniş gelmiştir. Başka yerlerde yoxdur. O yüzden bu doğru olmayan işindir. Yani i̇çini götürəcük. Böyük Kapkaz'ın canım şərqində kristallik özü sətə çıxır. Böyük Kapkaz'da kristallik özün sətə çıxdığı yer yoxdur. Bu da düzgün olmayan ifadədir. Ona bunu da götürəcük. Deməli 2-3. 35 tabalan konvergent sərəndi yerləşməsi ərazinin piyas seçimliyə səbəb olur. Həqiqində 35 tabalan sərəndi yerləşən ərazilərdə seçimlilik güclü olur. Tetli zəlzələr baş verir. Bu doğru ifadədir. Neogen dövrü çöküntüler əslən alçaq dağılda yayılmıştır. Azərbaycanda da Neogen dövrünün çöküntüleri əslən alçaq dağılda, Qobustan alçaq dağılında, Ceyrançol, Acınur alçaq dağılda yayılır. Bu doğru ifadə edin. Ən qədim dövrü adı olan surlar ən öncül ərazilərdə yerçətinə çıxır. Ən qədim dövrü adı olan surlar Azərbaycanda Sədərək qalmasında, Tovuz rayında, Zəyəmçə, Əsrikçay dərəsində yerçətinə çıxır. Bunlar da Azərbaycanın ən öncül yerlər deyil. O cürdə bu da doğru şey deyil. Deməli, düzgün cavab oldu. 2-3-6. Epizod sorular, demeli 4 dövrü ait olan epizod sorular bütün təbii ayetlerde yayılmıştır. Böyük Kapkaz'ın canım şərqindeki istalik özü sətə çıxır ve en qədim dövrü ait olan sorular en dirazlı yerleşir. Pişirleri doğru pişir değil. O cevap oldu. B-bəndi 2-3-6. Sıxəməsdən Böyük Kapkaz dağlarında K, L ve A hündürüşlerine uygun gelen landşaft tiplerini müəyyən edin. Birinci deyil, K'ya bakır. K yerleşir 1000-1500 metrin üstü arasında. Azərbaycan 1000-1500 metrin üstü arasında daha dəqiqdir. 600-1600, 800-1800 metr, 2000-1500 metr bunu çərklədir. Bu dişlərdə bizdə yayılıb dağ meşə landşaftı. Bu acıda dağ meşə landşaftı ilə başlayacaq. Dağ meşə landşaftı ilə başlayacaq. Cavab ya B'dir ya da Y'dir. K'dan sonra L'ni verir. L 500 bin metr. 500 bin metr hündürlük Azərbaycanda çöldür. Çöl lançam. Deməli, dağ meşədən sonra gəlməlidir. Çöl cavab dalında B bəndi. A məntəqəsi yerləşir 4000 metrdən yuxarıda. 4000 metrdən yuxarıda Azərbaycanda buzlaq lançamdır. Nebal lançam deyir buna. Bu acı düzgün cavab oldu. B bəndi. Deməli, K'da dağ meşədir. L'də dağ çöldü. A'da da Nebal lançamdır. Cavab oldu. B bəndi. Respublikamızda kənd təsərrüfatının intensiv inkişafı üçün vacib olan tədbirlər. Qış otlaqlarının əkin sahələrinə çevrilməsi, qış otlaqlarının əkin sahələrinə çevrilməklə intensiv inkişafa nail olmaq olmaz. Heyvanlar üçün otlaq lazımdır. Yüksək dağlıq ərazilərdə payızlıq əkinçi sahələr yaratmaq, yüksək dağlıq ərazilərdə aqronom ehtiyatları əkinləşməyə imkan vermir, özdə payızlıq əkin qışda məhv olar, mümkündür. Torpaqların müasir atönçü qaydada becərilməsi vacib tədbirdir. Müasir atönçü qaydalara riayət etməklə intensiv inkişafa nail olmaq olar. 3 vacibdir. Dağ məhsullar bitki növlərinin inkişaf etdirməsi vacibdir. 3-4. Aşağı məhsullarla malik yerli malqaranın sayının artırmasının bu ekstensiv inkişafa gətirib çıxardır. Əks cavabdır. Yüksək məhsullarla malik heyvan cinslərindən istifadə. Düzgün cavabdır. Deməli, düzgün cavab oldu. Torpaqların müasir atönçü qaydada becərilməsi, dağ məhsullar bitki növlərinin inkişaf etdirilməsi və yüksək məhsullarla malik heyvan cinslərindən istifadə. Cavab oldu. 3, 4, 6, sevəndi. Əkinçinin suvarma şəraitində birinci bu verilib, gəmcə şəraitində ikinci ilə verilib, aparıla bilən və aqro-iqlim şəraitinin əkinçinin inkişafına imkan verilməcəyi tübətlənmə əmsalını müəyyən edin. Deməli, birinci suvarma. Suvarma için yağıntının miqdarı buxarlanma qabiliyyətindən az olmalıdır. Yəni, kəsir sürəti məxrəcindən kiçik olmalıdır. İndi bura baxırıq. 1-də 150-100, 2-də 700-600. Burada da suvarma olmaz. 3-də 200 bölünsün 750. 3 dəfə də 3.5 dəfə su çatışmır. Deməli, burada olacaq suvarma. 3. Sonra 450 bölünsün 400. Burada da suvarma ehtiyacı yoxdur. Sonra 5-də 200 bölünsün 150. Soyuqdur, burada əkinləşmə olmaz. 6-da 200 bölünsün 1500. 7-15 dəfə su çatışma olacaq, burada suvarma olmalıdır. Deməli, suvarma olacaq 3-da 6-da. Gəmcə. Gəmcə, deməli, artıq su olmalıdır. Yəni, sürət məxrəci bir-birinə bərabər olmalıdır, rəqəm bir böyük kiçik olmamalıdır. Yəni, burada 2-də 700 bölünsün 600-də rütubətlənmə əmsalı birdən böyükdür.
dağlarda mesela bu böyle şeylerde takır yetiştirilir ve 4'den 4.50 bölünsün 4'ü. Yani 2 ile 4 olursa demye şirayette. 2 4. 2 ile 4 olursa demye çiçirir. Ve aglum ihtiyatlarının ekincinin inşamına imkan vermediği yerlerde bunlar soyu yerlerdi. 150 bölünsün 100. Bu dağ nivallansındır. 4 metrin yukarıda olan yerlerdi. Bir de 200 bölünsün 150. Bu da deyir ki subnival landşaftın yaradığı yerlerde olandı. Burada çeşme imkanı yoktu. O gün ki dağ tundra ilimiydi. Düzgün cevabı oldu. 1'e geldi. 3 ile 6, 1'e geldi 3 ile 6, 2'ye geldi 2 ile 4, 3'e de kaldı 1 ile 5 cevap oldu A bendi. Ölçemde yerleşen coğrafi obyektlerin canıb qərbdən şimal şərqə doğru yerleşmə arzılığını müəyyən edin. Baxırıq bunlara, yuxarı Şirvan, Babadağ, yuxarı Qarabağ, Samur Dəvəçi, Qovdar sistesi. Bunların içində ucqar canıb qərbdə olanı yuxarı Qarabağ kanalıdır. Yuxarı Qarabağ kanalından şimal şərqə doğru hərəkət edib 2 çayın keçdik, yuxarı Şirvan kanalına çatacaq. Deməli 3-1. Yuxarı Şirvan kanalından şimal qərbə doğru keçdik, çatacaq. Deməli Qovdağ sistesinə. Qovdağ sistesindən sonra keçdik Babadağa, Babadağdan sonra ucqar şimal şərqə doğru olacaq Samur Dəvəçi. Deməli cavab belə olur. Yuxarı Qarabağ kanalı, yuxarı Şirvan kanalı. Sonra Qovdağ sistesi, sonra Babadağ zirvəsi və Samur Dəvəçi olardı. Cavab oldu deməndi. Dünya okyanı iqtisadi bölgəyə malik olan ölkələri müəyyən edin. Ölkənin 3 cür su sahəsi var. Daxili sular, məhəlli sular, bir də iqtisadi bölgə. Dünya okyanın qalan hissəsini neytral sular yaxud beynəlxalq bölgə deyilir. İndi məhəlli su ölkənin sahilindən 12 mil məsafəyə qədər olan sulardır. İqtisadi bölgə 12 mildən 200 milə qədər olan yerdir. Yəni təxminən 20 kilometrdən 360 kilometrə qədər olan zonadır. İndi qalan yer Dünya okyanının deməli beynəlxalq bölgəsidir. Dünya okyanındakı balıqların 90%-dan çoxu ölkələr məhz iqtisadi bölgəsindən ovlayırlar. Məhəlli su ölkənin quru sahəsinin heç bir fərqi yoxdur. Məhəlli suyun ölkənin quru sahəsində heç bir fərqi yoxdur. İqtisadi bölgənin var dövləti, yəni balığı, heyvanı, yeraltı, yerüstü sərvətləri sahil dövlətə aiddir. O cürdə biz Dünya okyanı sahibi yerləşən ölkələri axtaracaq. Dünya okyanına çıxışı olmayan ölkələrin Dünya okyanında iqtisadi bölgəsi ola bilməz. Amma beynəlxalq bölgədən hər bir ölkə istifadə edə bilər. İndi burada Argentinanın iqtisadi bölgəsi var, bir üst Atlantik okyanı sahillərinə çıxışı var. Avstriya Matrix daxili ölkədir, Belarus Matrix daxili ölkədir. İslandiya ada dövlətdir, iqtisadi bölgəsi var. Vietnam sahil dövlətdir, iqtisadi bölgəsi var. Türkmenistan Matrix daxili ölkədir, iqtisadi bölgəsi var. Deməli burada səhv cavablar olur. Avstriya, Belarus, Türkmenistan. Bunların deməli iqtisadi bölgəsi yoxdur. İqtisadi bölgəsi olanlar Argentinadır, İslandiyadır və Vietnamdır. 1, 4, 5. 1, 4, 5. Bunların Dünya okyanında iqtisadi bölgələri var. Əslində qalsa burada Dünya okyanına çıxışı olmayan ölkələri bilməklə testin cavabını tapmaq olur. Amerika və Afrika qitələrinin qərb sahilləri bu hərəkətdən okyan cərəyanlarını müəyyən edin. Amerika qitə deyir. Yəni həm şimal, həm də Cənubi Amerikanı nəzərdə tutacaq. Qərb sahilləri boyunca Brazilya Cənubi Amerikanın şərqində də səhvdir. Krosivo Amerika sahillərində deyir cavab səhvdir. Labrador Şimal Amerikanın şərq sahilində də səhvdir. Qərb şeyləri Cənubi Antarktika tərəfində dolanır səhvdir. Deməli cavab Yemendir. Peru Cənubi Amerikanın qərbində, Kaliforniya Şimal Amerikanın qərbində. Amerika deyir. O yüzden de ehtiyac olsun Şimal Cənubi Amerikaya deməyə. Elə kitə kimi deyəndə Peru Amerikanın qərbində, Kaliforniya Amerikanın qərbində, Afrika'nın qərbində də kanal deməli cəryanı şimalda qərbdədir, gəncə cəryanda canında qərbdədir. Cavab oldu yerəndir. Xuanxe yansızı Mekong çayları üçün ümumi əlamətlər, tranzit çaylardır. Xuanxe yansızı Çinin daxili çaylardır. Mekong çayı burada təkcə Cənub Şərq Asiyada bir neçə ölkədən keçir. O görə də tranzit çaylardır ifadəsi səhvdir. Düşmə kəmiyyətləri böyükdür. Bura yüksək daldan başlayıb böyük düşmə kəmiyyətinə malik olan çaylardır. İki doğrudur. Bolsuzluq dövrü yay aylarında müşahidə olunur. Ona görə ki, bunlar muston iqlimi zonasındadır. Muston zonasında yağış yay mustonlarının hesabına, dənizdən gələn rütubətli hava kütlələrinin hesabına yayda bol yağış yağır. Deməli, iki doğrudur, üç düzdür. Mənsəbləri
struktur gelişim uşağında değişim. Mesela struktur gelişim uşağında değişim Huangheli. O biriler mesela Mekong Su ve Kutak uşağında da Vajcı Zabsep'ti. Demek ki 2-3 aşağı akarlarında ehali sıkması yaşıyordu. Demek ki Huanghe yansız Çin'de ehali aşağı akarında hepten artı sıktı. Mekong'un aşağı akarında Canım Şerkası diyeğinde ehali sıktı. Ve dünyada ehalin en sıkması yaşıyordu. 5 aryaldan ele ikisi Şergi Canım Şerkası yedildi. Doğru zamanında 2-3-5 Şerg sıkması takırlar. Huanghe yansız Şerkası'da da Mekong Şerge yok Canım Şerge doğru akır. O ayı düzgün cevabı oldu. 2-3-5 cevabı oldu. Seyrendi. Verilen alametlerin hansı relye programına ait olduğu müeyyid edin. Esasen platformun eğilme sahalarında yerleşirler. Çeşme suların kalınlığı çoktur. Esasen arid iklime, arid iklim şeraitine maliktirler. Demek ki bunlar bir sehra yarım sehra olan şapitli platformanın eğilme sahasındadır. Çeşme suları ayrıca burada büyük kanlığa maliki olmalıdır. Merkez o Avustralya'da arid iklime maliktir. Platformanın çeşme sahasındadır. Çeşme suları da büyük kanlığa maliktir. Karakare hemçinin çöçeğinde yerleşir. Turanova'da Orta Çeli hemçinin bunlar hamısı ayrı canlılardı. Burak Borman'ın eğilme sahilerdi. Çöçme sudan kalınlığı çok da acabı doğurdu. B'de aşağı olduğuna göğsüne uşağıda septi. C'de Laplato varlığı diyetçi düzcü Kongo çöçeğiliği septi. Orası orada kristalli sular sete çıkıp çok yerinden. Merkez cenişler ve hem de arit değil bunlar. Merkez cenişler Mesutamio varlığı Orinoco varlığı, Tübek'te uşağıda arit değil, Amazon varlığı arit değil. Cevaplar septi, cevap oldu abendi. Bakı şehrinde yay gündürümü gün orta olarsa, 21 yılında gün orta olarsa, bir yerden ametlerin ait olduğu mentegenin coğrafi koordinatlarını müeyyen edin. Mentegede gece yarıdı. Bakı da 12'de demeli hem yerde olmalıydı 24. Gece yarısı. Kış fesli başlıyor. Demek ki bu canım yarım fesli olmalıdır. Başta yay başlıyorsa orada kış başlıyor. En uzun gece de hemen menteydi. Demek ki bu menteyi Bakı'nın Globus'un arka tarafında yerleşir. Bunun için biz demek ki Bakı'dan demek ki X 0 derece altında mesela 180 derece gitmeliyiz. 180 derece. Daha doğrusu 40 derece şimal eninin arkası olur. 40 derece canı benliyim. 50 derece şartında Bakı. Bakı'nın arkasındaki meridyanda 50 derece şartında cem edilmelidir. 180, 50 çıkan değil, 130 gel. Kütbü şeyinde zarf uzunluğu değişir. Demek ki metri iyileşir. 40 derece canı belli, 130 derece gel uzunluğunda. Hemen bak, Bakı'da gün orta oranda orada gece olacak. Bakı'da yay başlayacak, orada kış başlayacak. Bakı'da en uzun gündüzse orada da en uzun gece olacak. Cevap oldu, seyrendi. Büyük Kafkas fiziki coğrafi vilayeti Çiçek Kafkas vilayetine perklendiren hususiyetler. Mezdoyer Asnay surları geniş yayılmıştır. Büyük Kafkas'da da Çiçek Kafkas'da Mezdoyer Asnay Yura Tebaşır surları geniş yayılır. O yüzden de burada bir fark yoktu. Alt damlı gelme arasında yaranmıştır. Her ikisi alt damlı gelme arasında yaranır. O yüzden de burada da fark yoktu. Dördüncü dövre ait surlar yayılmıştır. Her ikisi nedeniyle dördüncü dövrün surlarına rast gelir. 4. Yanacak paydalar gazında esas yatakları yerleşir. Büyük Kafkas vilayetine Azerbaycan yanacak paydalar gazındalarının büyük hissesi yerleşir. Bu Çiçek Kafkas'dan perklenir. 4. Paladyonya'nın surları sette aşikar edilmemiştir. Paladyonya surları bize Çiçek Kafkas'dadır. Büyük Kafkas'da Paladyonya'nın sette olan surlarına rast gelinir. Mezdor surlarına rast gelinir. Bir de Kanizor surlarına. Demek ki 4-5 Büyük Kafkas'ın perkili ve 6 iki tektonik zonda yerleşir. Büyük Kafkas vilayeti demek ki Büyük Kafkas kalkması ve Ön Kafkas çökmesi tektonik zonla birleşir. Vacide bu Büyük Kafkas'ın Çiçek Kafkas'ın perkli düzgün cevabı oldu. 4, 5, 6 cevabı oldu abendim. Ümumi daxili məhsulun həcminə görə rəqəmlərə uyğun gələn dövlətlərin ardıcıl sırası. Birinci Amerikanın, dünyada əstəqatı bu dəqiq Amerika Birleşmiş Ştatlarının keçib. İkinci yerdə Çindi, üçüncü yerdə Yaponiyadır, dördüncü yerdə. Bu da bu Estonya, Japonya, Çin, Hindistan'dı. 5. yerde Almanya'sa, 6. yerde Fransa, Fransa Estonya'sa indi 10. yerdedir. Ardıcıl belədir. 1 ABŞ, 2 Çin, 3 Japonya, 4 Hindistan, 5 Almanya, 6 Fransa. Cevap oldu yebendi. Cədbədəsin respublikamızda bitki örtüyünün daha zəif inşa etdiyi məntəqələri müəyyənin. Məntəqədə orta illiyi temperatürü verib, yağıntının orta illiyi miqdarını verib və buxarlanma qabiliyyətini veribdir.
Deməli, bitkörtün inkişafı üçün istilə rütübəti nisbəti bir-birinə uyğun olmalıdır. 10 dərəcə test temperaturda 600 yağım 9 buxarlama qabiliyyəti olarsa, deməli bu çölə uyğun gələcək, çöldə də bitki örtüyü yaxşı inkişaf edib. Deməli bir səbdir. 14-15 dərəcə test temperaturda 350 yağım 1100 mm su buxarlanarsa, deməli 3 dəfə su çatışmazlığı var. Deməli burada hər hansı yarım səhra bitki örtüyü dəyib inkişaf edəcək. İkinci götürdük. 3-də 5 dərəcə test temperaturda 700 yağıb 550 buxarlanarsa, bu uyğun gəlir təxminən subab çəmənliyinə. Söyledim olsa da bitki örtüyü yaxşı çevirib 30-10 asılı. 4-də 0 dərəcə test temperaturda 600 yağıb 300 buxarlanarsa, biraz 600 rəqəm burada yüksək rəqəmdir. Deməli bu 0 dərəcə bu şaxta olan yerdir. Orta əlli temperaturu deyil. Yəni burada bitki örtüyü olmayacaq. O yüzden 5, 8 derece ses temperatürde 1200 yağıp 850 buxarlanarsa bu dağ meşelerine gelebilir. O yüzden bu cevabı da sertti. Dinmel düzgün cevabı oldu. İçide yarım sahra landşaftında bitki örtüsü hep inşebilir bile. Bir de 4'de demeli subnival zonu uygun gelen gösterici verir. Düzgün cevabı oldu. 2-4 diye bendim. Sıkımı tamamlayın. Ən az yağıntı alan materik olsa da epilat rütubətlənmə şəraitinə aiddir. Ən az yağıntı ardınca Antarktidiyə düşür. Buzla örtülü olduğu rütubətlənmə, epilat rütubətlənmə şəraitinə malikdir. Demə Antarktidiyə gedir. Uçkar şimal nöqtəsi digər materiklərinin uçkar nöqtələrindən canlı yerləşir. 53 dərəcə canı benliyində yerləşir. Doğrudur Antarktidiyə üçün. Daimi şəkildə il boyu materikin mərkəzindən kənarına doğru əsir var görür ki, yüksək təzik mərkəzdir. Mərkəzdən kənara doğru küləklər əsir Antarktidaya getmənin elə ən böyük problemlərindən biri də yüzü küləyə qarşı getməkdir. Cavab oldu Antarktidada, deyə bəndim. Nöqtələrin yerinə uyğun gələn və göllərə aid olan ifadələrin müvafiq qarşılığını müəyyən edin. Göllər qrabin demə gəlir. Qrabin demə görülən göllər tektonik göllər. Tektonik göllər qrabin demə gəlir. Çay yatağının istiqamətini dəyişməsinə səbəb olan göllər, axmaz göllər. Adlanır. Məsələn, bizdə Çatı Qabıldı, Sarsuldu, Ağgöldü, Mehman Göldü. Sonra, göllər əsən Səhra Yarımsəhra zonlarında yaranır. Səhra Yarımsəhra zonasında adətən şorsu göllər yaranır. Deməli, cavab olacaq deyəməndir. Tektonik göllər, qrabinlər demə gəlir. Çay yatağının istiqamət dəyişməsinə yaranan göllər, axmaz göllər adlanır. Şorsu göllər dəstən Səhra Yarımsəhra zonasında yerləşir. Cavab oldu deyəməndir. Xəritə sxemdə verilən ərazilərdən axan çayların bozulu dövrlərini müəyyən edin. İl boyu bozulu çaylar, deməli, Qalxın Ravanın hakim olduğu Ekvator quşağı, bir də ki, Mülayim quşağı da Dənizli Qimdədinin hakim olduğu yerlərdir. Bu da Böyük Britaniya, Mülayim Dənizli Qimdədi 2 və Amazon Ravanı da 4 verilib. 2-4 olacaq, deməli, il boyu bozulu çaylar. Cavabı da görüşdürə, abəndə buradan görüşdür. İyun, avqust aylarında bozulu, Şimal Yönçəsində sub Ekvator quşağıdır ki, Ekvator hava həmin vaxt orada hakim olur. Deməli, məsələn, Hindistan burada deməli yay pastatı rütubətlidir. Həm də muston zonasıdır. Bir de Cənub Yomtu subtropik quşadır 3. Deməli 3-6 olacaq. Cənub Yomtu subtropik quşada həmin vaxt mürayimad olacaq. Dekabr yanvarda bol su olacaq. Avstraliyanın şimalı subekvator quşadır. Dekabr ayı orada yaydı. O yüzden yayda həmin vaxt orada olacaq. Ekvatoryal hava. Bu acıda bol su olacaq. Bir de Brazilya yerləsi, bu da Cənub Yarımkürəsi subekvator quşağındadır. Həmin quşağı, həmin vaxt orada yenə də olacaq. Ekvator hava o da olacaq. Deməli, bozsuz olacaq. Deməli, düzgün cavab oldu A bəndi. Deməli, il boyu bozsuzdur 2 ilə 4. İyun avqustlarında bozsuz olacaq 6 ilə 3. Dekabr, fevral ayında bozsuz olacaq 1 ilə 5. Rəqəmlərə əsasən rütubətlənmə əmsalının vahiddən böyük olduğu məntəqələri müəyyən edin. 2 quraqdır, 5 quraqdır, 6 quraqdır. Deməli 1 rütubətlidir, 3 rütubətlidir, 4 rütubətlidir. Deməli 2 Qobustan, 5 Mir Qarabağ düzü quraq yerdir, 6 Naxçıvanda Naxçıvan quraq yerdir. Rütubətli yerlər Lənkəran ovalığı, Talış dağlarının ətəkləri, Böyük Qafqazın dağlığı, bir de Böyük Qafqazın cəmiyyəcisi. 1 3 4 Azərbaycanın rütubətlənmə əmsalının vahiddən böyük olduğu yerlərdir. Azərbaycan iqtisadi coğrafi mövqeyi, Azərbaycan fiziki coğrafi mövqeyi, El-Elvin diagramına uyğun olanları müəyyən edin. Cənub Qafqaz ve Ön Asiyada yerləşir. Bu, Azərbaycanın həm fiziki coğrafi, həm də ki
iktisatörü mevkiyeyi için bunu aileleme yollar. O ayrıca bir ayda olacak Çinci'ye. Hazer Denizli nefti ihtiyatlarının menetlenmesinin neticesinde daha da elverişli olmuştur. Bu Azerbaycan iktisatörü mevkiyeyine aitti. Yani şahitli bile. Nakşivan'la birbaşa lagerlerinin Erbakan'ın olmaması ölçenin regionlar arasında iktisatör lagerlerinde heyeketen çetinliği yaradır. Bu iktisatörü mevkiyeyine aitti. Yani 3 ayda olacak birinciye. Rusya'da ve İran'la terhep boyunca çaylar ve dağ sesler yerleşir. Bu fiziki zora mevkiye aitti. 4 artı 3'e. Elbiyeşli mevkiye hesap edilir. Hem fiziki hem de iktisat zora mevkiyemiz elbiyeşli hesap edilir. Yani bu ayda olacak Çiğe. Şimalda Guton Dağı. Canımda Astraçya ölçen uzgar noktalardı. Şimalda Guton Dağı canımda ölçen uzgar noktalardı. Bu da ayda olacak fiziki zora bir mevkiye. 6 ayda olacak. Demeli 3'ye. Demek düzgünce haberi oldu. 1'e 2, 3, 2'ye 1, 5, 3'e de 4, 6. 2, 3, 1, 5, 4'e cevap oldu demendi. HT sistemde rekemlerle gösteren Türk devletleri 3'ün ümmel ahmetler. Demek 1 ile verilip Türkmenistan, 2 ile verilip Türkiye. Ehalin esas sitesi ölçeyen canlı yerleşim bu Türkmenistan'a aitti, Türkiye'ye ait değil. Türkiye'de ehali arazi üzere beraber paylanıp daha çok ölçenin gelp sitesinde cemlenip. Ehalisi aslında Oğuz koluna aitti. Her ikisi Oğuz koluna aitti. Bizimle, bizde, bizim kimin. Demeli iki, subtropik iklim kuşağında yerleşir. Her ikisi subtropik iklim kuşağındadır. Üç, okşak hususiyetli. Zengin nef ve taş kömürü ihtiyatına maliktir. Nef ihtiyatına malik olan Türkmenistan, taş kömürü ihtiyatına malik olan Türkiye'dir. O ümmü hususiyet değil. Dağlık relief üstünü teşkil ediyor. Türkiye'de dağlıktı, Türkmenistan'da dağlık relief azdı. Ümmü hususiyet değil. Yayda Topçaba üstlerinin tersine mevzu kalır. Çeşitli uşağı da her ikisi yayda Topçaba'nın tersine mevzu kalacaklar. Demek ki burası ümmü hususiyetler oldu. Ehası Esen Oğuz koluna dahildir. Subtropik iklim kuşağında yerleşir. Bir de iki yayda Topçaba kütlesinin tersine mevzu kalır. 2, 3, 6. Haritada skemde verilen B ve C horizontallar arasında temperatür farkı 4.8-4 derecedir. A, D horizontal arasında atmosfer tezgahı farkı neyse olur. Şuralar sade meseledi ama yazışı bir kadar uzundu, zehre tökendi. Demek ki B ve C, B ile C arasında bakırlık 2 pille var. B ile C arasında 2 pille var. Temperatür farkı 8.4 derecedir. Demek ki 1 pilliye düşür, 8.4 bölünsün 2, 4.2 derece. 4.2 derece temperatür 1 kilometre, demek ki 6 derece değiştiğine göre 4.2'ni 6'ya bölende elece 0.7 yani 700 metre. Demek ki pillenin biri 700 metre yahut 0.7 kilometredir. Şimdi A'dan B'ye kadar, 1, 2, 3, 4, 5 pille var. 4 tane 700 yahut 4 tane 0.7, hep saydım 1, 2, 3, 4, 5 tane. 5 tane 0.7 diyecek, 3.5 kilometre yani 3500 metre. Demek ki burası 3500 hündürlüğün farkı vardır. Atmosfer tezgahı farkını tapmak için hündürlük farkı ona bölünmez. O acıyor ki her 10 metrede atmosfer tezgahı 1 milimetre cibestan çalışıyor. Demek ki burası atmosfer tezgahı farkı olacak 350 milimetre cibestan. Yazışın indi burada. Yeniden uzun da olsa yeniden yazdım. Demek ki B'si 2 pilledim. 8.1 gönüsü içeriği 4.2 derece. Demek ki 1 pillede 4.2 derece temperatür farkı var. 6 derece 1 kilometre 4.2 derece x kilometre dedi. Buradan x beraberdi. 0.2 kilometre yahut 700 metre. A'dan D'ye kadar 5 pille var. 5'i bırakıyorum 700 derece 3500 metre. 3500 metre tezgah 10 metre 1 milimetre cibestonu değiştiriyor. Ona bölündüğü için 350 milimetre cibestonu. Demek ki atmosfer tezgah farkı bunların arasında 350 milimetre cibestonu beraberdi. Cevap 350 milimetre cibestonu. Uygunluğu müeyyen edin. Hindistan, Pakistan, Federatif Respublikadır. Her ikisi Federatif değil, her ikisi Respublikadır. Norveç, Polşa, Unitar Monarşiyadır. Polşa, Unitar Respublikadır. Norveç, Monarşiyadır. Yani Polşa'ya göre septi, Polşa Respublik olduğuna göre. Demek ki septi, bir düzeydi. Kazakistan, Brazilya, Federatif Respublikadır. Brazilya, Federatif Respublikadır, Kazakistan, Unitar'dır. Septi. Demek helal yalnız bir doğrudur. Japonya, İndonezya, Federatif Respublikadır. Japonya Respublika diyor, Japonya Monarşiyadır. Cevap septi. Demek helal yalnız bir doğrudur. Macaristan, Afganistan, Matiş, dahil devlet ölçelerdir. Yani her istediğin derece çıkıyordur.
Doğru değil. Demek ki 1-5 Rusya, Malazya milliyeti esasında federatif ölçüde doğru değil. Demek ki düzgün cevabı oldu. 1-5-6 Hindistan, Pakistan federatif destekladı. Macaristan, Afganistan, Mateş daxil ölçülerdi. Rusya, Malazya milliyeti esasında federatif ölçülerdi. Cevabı oldu. 1-5-6 Çöl ve meşgul təbiz onlarına ait olan elementleri müəyyən edin. Əsasən ot biçiləri yermişdir. Çöl demiş, çöldə əsas bitki otlardır. Bir doğrudur. Yalnız bir iqlim quşağında yerləşir. Çöl, meşgul, çöl, bir iqlim. Mürayim quşağında var, subtropik quşağında var. O acıda bir iqlim quşağında yermişdir. İfadə səhvdir. Hələlik yalnız bir doğrudur. Bir. Pozol, pozol və boz meşgul torbalar geniş yermişdir. Çöl demiş, çöldə qara torbalar. Yəni o acıda cavab səhvdir. Hələlik yalnız bir doğrudur. Avrasiya'da daha çok arazıdır. Doğru değil. Ukrayna'dan tuttu, Belarus'tan tuttu, Kazakistan'a kadar çok büyük arazıdır. Demek ki 1-4. Mümbit toprağının olması kentralın inşaatına imkan verir. 1-4-5 doğru değil. Tropik ve mürahim enişte yaranır. Çöl meşgul çöl, tropik enişte yaranamaz. O yüzden septi. Demek ki düzgün cevabı oldu. 1 aslında o bitkiler gelmiştir. 4 Avrasya'da daha çok arazıdır. Mümbit toprağların olması kentralın inşaatına imkan verir. 1-4-5 doğru cevabıdır. Xəritə sxemində göstərilən ölkələrlə bağlı uyğunluğu müəyyən edin. Deməli, birinci ölkə Qazaxıstandır, ikinci ölkə Hindistandır, üçüncü ölkə Braziliyadır. Rütubətin daha bol olduğu ərazilərdə kəntrabadı daha zəif inkişaf etmişdir. Rütubətin bol olduğu yeri kəntrabadı daha zəif inkişaf edir. Burada Amazon ovalında kəntrabadı daha zəif inkişaf edir. Deməli, aid olacaq üçə. Rəqəmləri verək. Deməli, aid olacaq üçüncüyə, Braziliyaya. Şəkər qamçı istehsalında dünyada aparıcı yerlərdən birini tutur. Dünyada ən çox şəkər qamçı istehsal edən ölkə Braziliyadır. Ona görə ki, bunların yanacaq ehtiyatları yoxdur. Yanacaq ehtiyatı olmadığına görə şəkər qamçından bunlar spirt istehsal edirlər. O nəqliyyatda, avtomobillərdə bu şəkər qamçından alınan spirtlər istifadə edirlər. Yəni, B-də aid olacaq Braziliyaya. Muston iqlim tipinə malikdir. Muston iqlim tipinə malik olan burada Hindistandır. Yəni, C aid olacaq Hindistana 2-yə. Unitar dövlətdir. Braziliya federativdir, Hindistan federativdir, Qazaxıstan unitardır. Deməli, D aid olacaq Qazaxıstana, yəni 1-ə. Ərazidə dekabr, fevral aylarında su varmaya ehtiyac var. Dekabr, fevral aylarında tropik havanın hakim olduğu şimal subekvatorial iqlim quşağında, yəni muston zonasında qış mustonlarla bağlı dekabr, fevral aylarında yağıntı düşməyən Hindistandır. O cürlə həmin vaxt orada su varmaya ciddi ehtiyac olur. Y aid olacaq 2-yə. Demek düzgün cevapları oldu. 1'e D, 2'ye S, E, 3'e de A, B. Təsarifat işleri aparmak için mütəxəssislər ərazinin iqlim göstereceğini təhlil etdilər. Cədvəl əsasında diagramlar qurmaqla kənd təsarifatının strukturu ve yerleşmesi əsaslandırıla bilər. 58 deyil verilmiş məlumatlar əsasında temperatur ve yağıntı illik gediş. Diagram lazım. Şurada diagram burada mən hazırladım. Bir qədər zəif toxunsa, deməli birinci sütun temperatur deyim. İndi cədvələ baxanda temperaturun azı 5 dərəcədir. Ən çox da 25 dərəcədir. Temperatur 5 dərəcə ilə 25 dərəcə arasında dəyişir. İkinci sütun isə yağıntı verir. Yağıntının da azı 50 mm. Dekabrla yanvarda 50 mm'dir. Çoxu isə 300 mm'ə qədərdir. Yəni bacarca düzgün sxem çəkdim. Sxemin görünüşü bu. Deməli, iqlim diagramı belə olacaq. Yenə həmin burada tərtib etdiyi iqlim diagramına aid olduğu ərazilər üçün bitkiçinin hansı ailənin inkişafı 55 Bu subtropik iqlim quşağıdır. Subtropik iqlim quşağında üzümçülük üçün əla şərait var. Quru subtropik meyvəç üçün əla şərait var. Zeytinçuluğun dünyada ən çox zeytin istehsal olunur burada. Pambıqçı üçün də yenə də 55 şərait var. Bu təsərrüfat sahələrini inkişaf etdirmək olar. Burada. Ve 60. Diagrama əsasən bitkiçilik sahələrinin inkişaf etdiyi 3 regionu xəritə sxemində göstərin. O temperatur geçişini gördük ki, bura cənub yarım kürəsidir. Ki, yanvar, dekabr, yanvar, fevral ayları isti olduğunu deyir. Demək cəhəb yox, cəhəb yox, subtropik iqlim quşağı Avstraliyanın cənubda qərb hissəsində, Afrika cənubda qərb hissəsində və Cənub Amerika cənubda qərb hissəsində yerləşir. Bu qədər təhlil.